Mən Süleymanova Sevda Fətəliqızı, Bakı şəhər, Yasamal rayon, Zahid Xəlilov, ev 69, mənzil 15-də yaşayıram. Bildirmək istəyirəm ki, mənim həyat yoldaşımın adına hal-hazırda burada çəkiliş gedir. Birinci mərtəbə və qeyri-yaşayış sahəsi 2007-ci ildə rəsmi şəkildə rəsmiləşdirilmişdir Bakı İcra Hakimiyyəti Hacıbala Abutalıbovun imzası ilə. Deməli, 2007-ci ildə Hacıbala Abutalıbovun imzası ilə sənədləşdirilmiş mənzillər 2013-cü ildə Yasin Cabbarov adında şəxs vasitəsilə, yəni Yasin Cabbarov adında şəxs vasitəsilə o sonradan bilmişəm, o deyir ki, güya yoldaşıma borclu olur. Yanvarın 18-i 20 güya Süleymanov Qüvvətəli Hacıbaba oğlu güya ki ona borclu olub. 2013-cü ilin yanvarın 18-i 20-si Yasamal rayon polis idarəsinin polkovniki əməkdaşı İlyas adında əməkdaşı ilə gəldi. Mən Bakı dövlətdə işləyən müəlliməyəm, ingilis dili müəlliməsiyəm. Dərsdən gəlirdim, işdən gəlirdim. Bu vaxtlar idi. Gəldim, gördüm qapı sındırılır. Buranın qapısı sındırılır. Polis Yasin adında bir şəxs, Yasin Cabbarov adında bir şəxs, Can Güdəni Əli, binanın komendantı Natiq Rəfiyev. Və bir də qapı sındıran usta, adını bilmirəm. Qapını sındırdılar, məni döydülər, əmlaklarım içində olmaq şərti ilə sürüdülər, bax bura atdılar. Həmin bu binanın qabağına atdılar. 102-yə zəng elədim. Qaynar xəttə, baş prokurorluğun qaynar xəttinə zəng elədim. Bütün qaynar xəttlərə zəng elədim. Gəldilər, heç bir tədbir görmədilər. Baxmayaraq, onların əlində heç bir sənəd yox idi. Sənədsiz, zatsız, nə məhkəməsiz, qərarsız, prokurordan, heç bir yerdən bir sənəd olmadan dedilər ki, yuxarıdan belə sərəncam verilib bizə ki, qapı sındırılsın, güya yoldaşım onlara borcludur. Sonradan bildim ki, yoldaşımın onlara heç bir borcu yoxdur. Yəni, sadəcə qələbənin yanında tikinti var, onlar oranın adamlarıdır. Onlar pul qoyublar o tikintiyə. Əvəzində yoldaşın pulu da qoyub. Sadəcə deyib ki, pulu ödəməsəm, buranı verərəm sizə. Mən başa düşürəm, pulu verib. Amma ondan sonra sadəcə bunlar onların maraq dairəsində olduğu üçün sənəd o verməyiblər öz aralarında. Fikirləşiblər ki, qapını kimlərinsə pul verib sındıraraq girib. Girdilər. Deməli, 2013-cü ilin sentyabr ayında mən... Üzr istəyirəm, siz... əmlakınızın zəbt olunmasını iddia edirsiniz. O məsələ ilə bağlı 102 qaynar xəttə müraciət etdim. Müraciət elədim bəki. Oradan onlardan gəldilər. Məndən qısa izahat aldılar. Polis gəldi 4 nəfər. 4 idi ya 3 nəfər idi. Gəldilər, izahat aldılar məndən. Dedilər ki, biz qarışa bilmərik. Yuxarıdan belə göstəriş verilib. Polis dedi bunu mənə. Bəli, dedi ki, özdə dedim onlarda axı heç bir sənəd yoxdur. Onda kimsə istəsə, kiminsə evini yıxıb, mən indi istəyirəm sənin evi gəlib zəbt edeyim, eləyə bilərəm. Dedi, xanım, bizlik deyil o, sifariş belədir, biz qarışa bilmərik. Az, xırda bir izahat götürdülər məndən, yazdım. Yazdım ki, falan vaxtı, saat falan vaxtı mənim evimi belə, Yasin Cabbarov falan kəs zəbt elədilər. Polkovnik İlyas olmaqla, Yasamal rayon polis idarəsinin polkovniki əməkdaşı zəbt elədilər, məni döydülər, çıxartdılar. Onlar da dedilər ki, biz yuxarılara bu haqda məlumat verərik, tədbir görüləcək. Neçə dəfələrlə getdim, gəldim, müraciət elədim, heç bir cavab ala bilmədim. Bildim ki, bu həqiqətən sifarişdir. Çünki günün günorta çağı, sən öz evində, əmlakın içində ola-ola sürüb, səni bayrağı atırlarsa, heç Afrikanın cəngəlliklərində belə bir iş yoxdur. Ondan sonra hara şikayət elədim, cavab olmadı. Yasamal rayona elə mülki şəkildə verdim, məhkəməyə verdim, müraciət elədim. Deməli, mən verdim, bunların dəstəsi var da. Bunlardan xəbər getdi, bunlara çatdı ki, Sevda Yasamal rayon məhkəməsində müraciət elib. Onlar korrupsiya ilə Yasin Cabbarov, korrupsiyada qohumu var. Əli Quliyev. Onun əli ilə yoldaşıma iş açdırdı, bir nömrəli zərər çəkmiş kimi. Baxın, ha, bu idi əmlaklarımı, ikisini də zəbt eləyiblər. Birinci zirzəmi, eyni adamlardır, eyni mənsəbə qolsun. Deməli, əvvəllər sizin olub. Bəli, ikisi də mənim olub. Birinci və zirzəmi mənim olub. Bir də yaşayış sahəsi mənim olub. Biri 200 kvadratdır, altıda 200 kvadratdır, 400 kvadrat. Və buranın gördüklərinizdə hamısı yoldaşım qurub, düzəldib. Hamısını öz şəxsi pulu ilə. Bu idi həyəti. Deməli, birinci mərtəbənin sənədləri budur, aldadıblar məni, götürüblər əlimdə, həmin bu adam da onların dəstəsindədir, türmədən çıxartmışam, qoyublar, birinci mərtəbəni qoyublar banka, sənədi də var, özü yazıb ki, mən bu mənzili götürürəm, baxın, görün, öz xətti ilə yazıb, götürürəm, 100 min pulu qaytaracam, evin sənədlərini qaytaracam, sonra da mənə saxta sənəd gətirib verib bilməmişəm ki, mən filan kəsin borcunu qaytardım, bu da sənin evin sənədləri, bildiniz necə? Ondan sonra
Oranı da zəbt eləyənlər zəbt elədi. Mən yasamala verdim. Onlar birləşdilər, ərimi tutdurdular. Korrupsiyaya qarşı mübarizə idarəsi ilə 10 il iş verdilər ona. Hansı on, maddə? 178.3.2 ilə, bir də 313. Güya ki, yoldaşım qeyri-qanlı, öz mənzili də olmaq şərti ilə qeyri-qanlı güya. Halbuki 2000-ci ildə, 2007-ci aldığımız, 2007-də rəsmiləşdirdiyimiz evi Yasin Cabbarov 2013-cü ildə eyni zamanda onun dostu Agil Əhmədzadə. İkisi də zəbt ediblər. İkisi də Natiq Rəfiyevlə, binanın komendantı ilə 2013-cü ildə giriblər, ayrıca hər ikisi müqavilə alıblar bu mənzilə, qeyri yaşayış sahəsinə. Yəni, güya bura iki nəfər satılıb. Baha, bura özü yoldaşımdan başqa Yasin Cabbarova, bir də Agil Əhmədzadəyə. Üç nəfərə satıb, özü binanın komendantı satıb ha. Binanın komendantı satıb. Bu rəsmi sürətdə satılmıyor. Bunlar girib binanın komendantı ilə Natiq Rəfiyev ilə. Bina buranı sındıranda da o da iştirak eləyirdi. Natiq Rəfiyev ilə deməli 2013-cü ilin yanvarında zəbt elədilər, 2013-cü ilin fevralında Natiq Rəfiyev ilə əlaqəyə girdilər, burada sənəd alıblar müqavilə ilə. Güya biz ödəmişik, buranı almışıq. Mən bunlardan xəbərim olmayıb. Yəni, tezli, sonradan mən, yoldaşım tutulandan sonra mən getdim yasamala müraciət elədim, birdən, yenə birdə müraciət elədim. Oradan bildim ki, bunlar üje məhkəmələr gedə-gedə yasamalda 10 dana, 15 dana məhkəmə gedir. Buna satıb, buna satıb, buna. Onlar gedib İnzibati İqtisad Məhkəməsində, İnzibati İqtisad Məhkəməsində gedib çıxarış çıxardıblar. Məhkəmələr gedə-gedə, heç bir şey həll olmayan yoluna çıxarış çıxarıblar və Şərafət Məmmədov onlara şey verir. Nədir? Bir nömrəli Bakı, bir nömrəli İnzibati İqtisad Məhkəməsinin qərarı ilə betonlara çıxarış verib. Hər ikisinə, Agil Əhmədzadəyə də, Yasin Cabbarova da, gün fərqi, ay fərqi ilə. Ondan sonra mən yasamalda iş dayandırıldı, buraya həbs qoyuldu. 2016-cı ilin yanvarın 25-də buraya həbs qoyuldu. Ondan sonra, bu da bunun həbs qərarıdır, 25 yanvar 2016-cı ildir. Ondan sonra mən bir nömrəli İnzibati Məhkəməsinə müraciət elədim. İnzibati Məhkəmə verdi, üçüncü şəxs kimi bizi apellyasiyaya göndərdi ki, apellyasiyada utduq. Yoldaşım deməli, utduq biz, yəni yolda mən onun nümayəndəsi kimi utdum. İş getdi Ali Məhkəməyə, Ali Məhkəmədə də utdum, işi utdum. Bu da onun sənədləri, bu da İlqar Hüseynov, hakim, utdum qərarla. Son qərar. Son qərar, yəni bu ev, bu mənzil Süleymanın Qüvvətəliyə məxsusdur. Qeyri şərtsiz oradan çıxmalıdır və geriyə dönüş olmalıdır. Sənədlər necə olub Süleymanovun Qüvvətəliyinin adına elə də təsdiq verilməlidir geriyə. Ondan sonra iş qayıtdı bir nömrəli İnzibati İqtisad Məhkəməsinə. Şərafət öz qərarını ləğv elədi. Onlar üçün çıxarılmış qərarı ləğv elədi. BT-yə göndərdi ki, Ali Məhkəmənin qərarı qeyri-şərtsiz yerinə yetirilməlidir. BT sonra yalandan özü verib, axı 6 nəfərə ondan sonra çıxarış verib eyni mənzilə. 2 nəfərə verib Agil Əhmədzadəyə, Yasin Cabbarova, baxmayaraq həbs olub, ondan sonra 4 nəfərdən satıblar, eyni çıxarışları, eyni tex pasportları veriblər, bildiyiniz sonra satıblar. Ondan sonra təzədən, deməli, bax görürsünüz, BT göndərib ki, filan-filan şəxslərə satılıb, BT özü satıb və görürsünüz, xətt burada var, çəkilib. Və o yazıb ki, mən geriyə dönüş edə bilmərəm. Təzədən Şərafət Məmmədovdan izahat istəyib, mən bunları necə çıxarışı ləğv eləyim. O da dedi ki, mən izahat vermirəm, təzədən qərar çıxartdı, baxın, ayın 3-ü Şərafət təzədən qərarda çıxartdı ki, mən sizə izahat vermirəm, geri şərtsiz Ali Məhkəmənin qərarını yerinə yetməlisiniz, geri dönüş olmalıdır. Yəni, Süleymanın Qüvvətəlinin mənzilini ona qaytarmalısınız. Təzədən götürdü BT Şəmsi Şahfələdi, verdi, indi verib Apellyasiya Məhkəməsində, mən bunu yerinə yetirə bilmirəm. Çünki öz səhvləri də axı, bir mənzilə necə 2 nəfərə çıxarış, ondan sonra 4 nəfərə necə satmaq olar, baxmayaraq üstündə həbs olub. Mən bütün getdim Ədliyyə Nazirinə Nurəddin müəllimin qəbulunda oldum, Mustafayevin. Ondan sonra getdim vilayət müəllimin qəbulunda oldum. Onlar Ədliyyə Nazirliyində icraya baxan şöbənin Ədliyyədən Nazirdən sonra müavinləridir. İkisi ilə görüşdüm. Ondan sonra məni göndərdilər, dedilər, BT-yə get, Şəmsi Şahfələdi onun yanına, BT-nin böyüyü, yəni ərazi idarəsinin böyüyü. Şəmsi müəllimlə görüşdüm, neçəsi ilə görüşdüm orada, sonra Şəmsi ilə məni görüşdülər, Şahfələdi. Şəmsi otağına gedirəm, Şəmsi müəllim, sizə bir dənə sual verirəm. Bir
Mənzili 6 nəfərə siz necə satmışsınız da? Bir mənzili necə vermişsiniz? Deyir, mən məhkəmənin qərarları eləmişim. Deyirəm, siz məhkəmənin qərarları, bəs məndə ali məhkəmənin qərarı var. Eyni zamanda bu evləri qərarla satdığınız adamlara, çıxardığınız adamlara bu qərarlar təzədən ləğv olunub və təzədən geriyə dönüş olunub. Bəs mənim gətirdiyim sizin yanınızda şordu, süzmədir, nədir? Ali məhkəmənin qərarıdır. Bu yenə sən bu çıxarışları çıxarmışsan yerli məhkəmə ilə vermişsən. Bu isə artıq ali məhkəmənin qərarıdır. Eyni zamanda qərar çıxardan bir sali inzibati qisas məhkəməsi öz qərarından imtina edir və deyir ki, geriyə dönüş elə. Və sənin marağın nədir? Cənab prezidentin şəkli, o tərəfdə də ulu öndərimizin şəkli. İkisinin arasında sən nələrlə məşğul olursan? Deyir, buranın şahı mənəm. Gedin kimə istəmirsiniz? Demirsiniz, Nurəddin müəllimlə görüşmüşəm, vilayət müəllimlə görüşəcəm, Ədliyyə Nazirliyində, Mavi indi ikinci bax. Gedin, deyin ki, onu Şəmsi Şah Şəhfələdir bunu eləyir. Məhkəmənin qərarı ilə. Dedim, mən də məhkəmənin qərarı, bəs sizə nə maraqlıdır? Onu məhkəmənin qərarı ilə yerinə yetirmişsiniz, bunu yetirə bilmişsiniz də ali məhkəmənin qərarı. Dedim, belə əcəb eləyirəm, gedin, deyin. İndi ayın 20, sabah məni dəvət eləyiblə əmlak komitəsindən yazılmışam. Zəng elədilər ki, gəlin. İndi sabah orada Hikmət müəllimlə görüşəcəm. Zəng elədilər ki, gəlin sizi görüşəm. İndi axırıncı gedən yerim odur. İndi siz təsəvvür edin ki, bunlar... Orada tələbiniz nədir ki? Orada tələbim odur ki, mənim mənzilimdən qeyri-şəhsiz məni döyüb çıxardıbları. Mən indi mənzilimə girə bilərəm. Amma qanunlara məndə sənəd var da. Ali məhkəmənin sənədi var, geriyə dönüş var. Geriyə dönüşdən sonra birbaşa icra var, kağızım var da indi göstərdim. Amma mən gəlib oranı sındırmıram, girmirəm. İcrasılardan o geri dönüş olmalıdır sonra. Çıxarış ləğv olmalıdır onların çıxarışı. Başa düşürsən? BT-dən, bəli. Ərazi, Bakı Ərazi İdarəsində. Onlar eləyə bilmir. Çünki 6 nəfərə satıblar. Həbs ola. Bu eləyə bilmir, qalıb hakimdən izahar. İzah istəyir ki, sən mənə de, mən onları necə ləğv eləyim çıxarışı. Və bildirir ki, güya... Onlar bildirirlər ki, prezidentin adından istifadə edirlər, Nərgiz Paşayevin adından istifadə edirlər ki, bunları Nərgiz Paşayev güya zəbt elətdirib. Mən amma ona inanmıram. Mən bilirəm ki, Nərgiz Paşayevin xoşu gəlirsə bu əmlaklarda, xəbər göndərər, halallığını alar. Mən də ona halallığını verərəm. O da mənə halallığını verər. Başa, onun babası belə bir əsər yazıb. İti ataram, yada satmaram. Onun nəvəsi hər halda belə bir iş eləməz. Yəni, onlar quldurdular. Mən bilən Nərgiz Paşayev quldurlarmı? Quldurlarmı işləyir? Əgər Nərgiz Paşayevin xoşu gəlirsə, mənə bir kəlmə deyəcək ki, mənim burdan xoşum gəlir, xəbər göndərər, özü yox. Mən də deyərəm, halal, o da mənə öz halallığını verər də. Elə deyilmi? Onlar mən bilirəm ki, bəzi şeyləri biz bilirik, Azərbaycanda yaşayırıq, Bakı dövlətdə yaşayırıq. Onlar heç var haqsız iş görmürlər, heç vaxt. Yəni, bunlar eyni zamanda Nərgiz Paşayevin adından istifadə edirlər. Baxmayaraq, Ali Məhkəmənin qərarı var. Bunu indi birinci mərtəbəni hələlik verməmişik məhkəməyə. Çünki mənə saxta sənəd veriblər də. Bildin necə? Elə bir veriblər ki, biz sənin pulunu ödəmişik falan kəsin, bu sənin sənədlərin. İndi onu da biz ora-bura şikayət eləmişik. Cinayət işi açılmır yalandan və cinayət işinə görə rüşvət alırlar, ona görə açılmır. Hal-hazırda mən sabah əmlak komitəsi ilə görüşəcəm. Mənim yeganə odur ki, geriyə dönüş olunsun, onların çıxarışları ləğv olunsun və mənim evimə girməyim təmin olunsun. Və onlara da bunları demişəm, artıq bir şey istəmirəm və prezident mənə kömək eləsin. Məhkəmənin qərarı ola-ola evimə girə bilmirəm, geriyə dönüş, birbaşa icra eləmirlər, deyirlər, biz Şəmsi Şahvələdir, deyir, mən şaham, əcəb eləmişəm, satmışam 6 nəfərə. Nə edin, hara gedin, cənab prezidenti də mən görə bilmirəm, onlar da bilirlər, cənab prezidenti biz görə bilmirik. Nə istəyirlər, eləyirlər. Prezidentin şəklini vurub başının üstündə, mincəyə xoqdadan çıxarır. Şəmsi deyir ki, bu qurumun şahı mənəm. Heç əvvəlki patsaqlar elə olmayıb Şəmsi kimi. Əvvəlki patsaqların üzündə bir qram həya olub. Şəmsinin üzündə həya deyilən bir şey yoxdur. Mən onun özünə də dedim. Dedim, heç olmasa maşınızla, maş, pulunuzla, yəni əmək haqqınızla öz övladlarınızın ağ paltarlarını maaşla alın. Yəni əmək haqqı, ona görə bu zibilliklər dünyanı bürüyüb gedir. Heç olmasa öz əmək haqqınızla yoldaşınızın, uşaqlarınızın altına dilim çıxdım və dedim, səni Allaha tapşırıram və prezidentin sizdən xəbəri yoxdur. Siz hərəni hər qurumda bir şah oturub, özləri də bunu itiraf edirlər. Amma mən Şəmsi kimi bir şah Azərbaycanda görmədim. Deyir belə, kime istəyirsən, get şikayət elə. Mənə heç kim heç nə eləyə bilməz.